Salam Azərbaycanın mərd evladları, qeyrətli insanlar. Hər birinizi Sün TV kanalında xoş gördük. Bugünləri Anar Məmmədxanov haqqında danışacağıq. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Anar Məmmədxanov, KV-nin Bakılı oğlanların kapitanı, bəli, İlham Əliyevin dostu. Anar Məmmədxanov 2011-ci ildə 23 apreldə vəfat edib. Ürək çatışmamazlığı diaqnozuyla. Belə qoyublar diaqnozu. Amma əslində Anar Məmmədxanov zəhərlənib. Çünki onu zəhərləyiblər bir kəlmə söz üstündə, deyəcəm hansı kəlmə söz üstündə. Anar Məmmədxanov deməli Patandar qəhvəsi 2 masivində deməli Əliağa Hüseynovun villasının arxasında reklam studiyası olub Anar Məmmədxanovun və həmin studiyada da Aqil Emquliyev olub Anar bəyin yanında və bu an Anar bəyin halı pisləşir və bunu təcili tibbi yardım çağırırlar, aparırlar banitsiyaya və banitsiyaya aparandan sonra yolda Anar bəyə keçinir. Anar bəy əcaba nəyə görə zəhərlənib? Bilirsinizmi? Ona görə ki, Anar bəy hansısa məclisdə deyib ki, İlham Əliyev evladı ki var, Heydər Əliyev, o onun öz evladı deyil. Bu söz üstündə onu zəhərləyiblər və kimdir onun atası? Bu videonu izləyin, paylaşın. Bu videonun ikinci hissəsi və həmən uşağın atasını adını sizə bu axşam bir video vasitəsilə də deyəcəyəm. Paylaşın.